Günaydın değerli dostlar. Şuşa'dayız. Şuşa'dan selamlar. Karşımızda Gülhar Ağa mescididir. Təmirə dayanıb təmir gelir. Şuşadır. Şuşa bir tikinti meydançasına benzeyir. Eski köhnə ermənilər tərəfindən zədələnmiş evlər sökülür. Bax bu yolun sağında solunda evlər var idi. Şuşalılar yaxşı bilər bunu. Bunları söküb yerlərini əvəzləyəcəklər, amma tarixi əhəmiyyətli, mənəvi, mədəni dəyər daşıyan binalarsa saxlanılır və təmir olunur. Şuşaya bir baxış, Qarabağ otelindəyik, onun 6-cı mərtəbəsindən Şuşaya bax, bu sol tərəfdə. Şuşanın buradan da Vaqifin məqbərəsi görünür. Sabahınız xeyir olsun. Çıxır düzünə gedən yolu yenilikdir. Gözəl Şuşa mənzərəsi. Hal-hazırda böyük işlər inşaat gedir Şuşada. Hər kəsə selamlar, saygılar, sevgilər.